Sui-qəsdçi Artur üçün birini öldürmək onsuz da çətin bir işdi. Müştərinə çatdır ki, ölülərə baş qoşmasın. Üç nəfəri oradan götürməlisin. Bu birincisidir. Adı Kirill. O bu dəfə həm üç nəfər öldürməli, həm də bunu elə etməlidir ki, kənardan baxanlar bunun cinayət yox, qəza olduğuna inansınlar. Neymişsin? Əlimdən tut. Crane-in adamları buradadır. Nə qədər ki məni tapmayıblar, mən bir nəfəri tapmalıyam. Mexanik dirilmə filmi 18 fevral saat 23:35-də Airbnb-də.